www.yurekdoktor.tv. Yüreğin işemi hastalığı, yüreğe kan yeterli olmaması demektir. Yürek bütün organlara kan verdiği kimi özüne de kan verir. Təəssüf ki, zaman keçdikcə insanlar yaşlaşdıqca ürək damarlarının vaxtından qabaq daralması, ərp qoyması, yəni aterosklerozlaşması baş verir. Bu da ürəyə qanın yetərli olmasına mane olur. Bunun sayəsində ürəyin işemik xəstəliyi əmələ gəlir. 95% hallarda işemik xəstəliklərinin səbəbi ürək damarlarının daralmasıdır. 5% hallarda isə digər faktorlardır. Qan azlığı və yaxud da ürək damarının qəfleti spazmıdır.